Zəfər günü münasibəti ilə təşkil olunan tədbirlər təkcə paytaxt və digər rayonlarda deyil, bəzi sahibkarlıq obyektlərində, ticarət mərkəzlərində təşkil olunub. Bir sıra bulaq və zəfər muzeylərinin açılışları olub. Muzeydə şəhidlərin xatirələrini əbədiləşdirmək üçün onların şəkillərindən ibarət güşə təqdim edilib. Burada zəfər tariximizi əks elətdirən, zəfər günləri əks elətdirən zəfər muzeyi hələlik bir o cuşa şəklindən inşallah gələcəkdə o əsl yaxşı muzeylərdən birinə çevriləcək.